Salam dəyərli yatim izləyiciləri, mən Mübarək Aydəmirov, İqtisadlaşmalı Tədris Mərkəzinin təlimçisiyəm. Bugün sizinlə biz konvertasiya olunmayan istiqrazlar barəsində danışacağıq. Aydın məsələdəki peşəkar müasir sertifikatı imtihanında maliyyə alətləri mövzusu xüsusilə yer alır. Biz də bugün düşünmüşük ki, sizinlə bərabər maliyyə alətləri mövzusunda konvertasiya olunmayan istiqrazlar mövzusunu təhlil eləyək. Bunun üçün bir məsələ hazırlamışıq və izahı məsələ üzərinə aparmağa çalışacağıq. Gəlin məsələ ilə biz tanış olaq. A şirkəti yanvarın 1-2021 tarifində 5% nominal dəyəri 70.000 AZN olan konvertasiya olunmayan istiqraz emissiyidir. İstiqrazlar 2% endirimlə emissiya edilmiş və əməliyyat xərci 932 manat təşkil etmişdir. İstiqrazlar 5 il sonra 20% premiumla geri qaytarılmalıdır. Effektiv faiz dərəcəsi 9,19% təşkil edir. Tələb olunan nədir? Emissiya zamanı maliyyə öhdəliyinin məbləği nə qədərdir? 31 dekabr 2021 tarifində mənfəət və yazarı haqqda hesabatda və maliyyə vəziyyət haqqda hesabatda hansı məbləğlər göstərilməlidir? Biz bu məsələni həll etmək üçün bizim bir xüsusi cədvəl formasına ehtiyacımız var. Hansı ki, o cədvəl üzərindən məsələni həll etdikcə bizə bütün terminologiyanın, həmçinin də sualların cavabları aydın olacaq. Gəlin bir cədvəlimizi qurmağa çalışaq. İllər, hansı ki bizim burada 5 ilimiz var. Həmçinin cədvəldə bizə lazımdır dövrün əvvəli balans, lazımdır bizə maliyyə xərci. Çünki istiqrazı emissiya edən tərəf bizik və maliyyə xərci də biz ödəməliyik. Ödəniş, hansı ki bu stabil ödənişdir və bizə lazımdır dövrün sonu balans. Biz bu cədvəl üzərindən bütün suallarımıza cavab tapa bilərik. İndi bizim üçün ən məsələnin ip nöqtəsi dövrün əvvəlinə balansın tapılması ilə başlayır. Yəni dövrün əvvəli balansını tapsaq, əslində məsələni böyük ölçüdə həll etmiş oluruq. Gəlin dövrün əvvəlinə balansın tapılması üsuluna baxaq. Demək bizdə burada nominal dəyər 70.000 AZN-dir. Burada qeyd eləyirəm nominal dəyər. Biz istiqrazda 2% endirimlə emissiya etmişik. Yəni bu hal hansı halda yaşana bilər? Bizim pula çox ciddi ehtiyacımız var və nominal dəyərdən aşağı belə emissiya etməyə razıyıq. Deməli burada bizə lazımdır endirimi hesablamaq. Endirim 70.000-in 2% qədər olacaqdır, 1400. Daha sonra bizdə əməliyyat xərci mövcuddur. Hansı ki bu prosesin gedişatında çəkilib, əməliyyat xərcimiz 932 manatdır. 932 manatı da qeyd edirik. Baxın burada da 932 manatımızda və burada biz avtomatik dövrün əvvəlinə balans dəyərini tapa bilərik. Necə tapacağıq? 70.000-dən çıxacağıq endirimi və çıxacağıq əməliyyat xərcini. Deməli bizim dövrün əvvəlinə balans dəyəri 67.668 manat təşkil edir. Gətirib yerinə qoyaq. Maliyyə xərci. Maliyyə xərci effektiv faiz dərəcəsi üzərindən hesablanır. Bu effektiv faiz dərəcəsinin mahiyyətini sizə cədvəli tam təqdim edəndən sonra onun üzərindən izah edəcəm. Gəlin hesablayaq. 9,19%. Ödənişimizi isə nominal məbləğin üstündən stabil faiz olaraq hər il eyni qədər ödəyirik və dövrün sonuna balansı tapırıq. Demək, dövrün sonuna balans bizim, dövrün əvvəlinə balansdan maliyyə xərcin üzərinə əlavə etməklə və oradan ödənişi azaltmaqla tapılır və bir ilin sonuna balans növbəti ilin əvvəlinə balans deməkdir. Bu da o demək ki, bizim növbəti ilin əvvəlinə, dövrün əvvəlinə balansımız olacaqdır 70.386 manat. Maliyyə xərcimiz yenə də eyni formada təşkil edəcəkdir, ödənişimiz stabil qalacaqdır, dövrün sonuna balans tapılacaq. Bu formatla biz cədvəli 5 il üçün rahat doldura bilərik. Excel funksiyasından istifadə etməklə işimizi əslində burada asanlaşdırmış oluruq. Daha da və nəhayət biz 5 ilin sonunda görürük ki bizim dövrün sonuna balansımız 84.000-dir və sual ola bilər ki 70.000-lik bir istiqraz emissiya edilmişdirsə dövrün sonu balans niyə 84.000-dir? Baxın, hörmətli izləyicilərimiz, bizim burada premiumumuz var, 20% premium, hansı ki istiqrazlar 5 il sonra geri qaytarılanda, yəni biz istiqrazlarımızı geri alanda qarşı tərəfə həm də 20% premium ödəməliyik. Premiumu da burada hesablayıram, 70.000-in 20%-ni təşkil edir, yəni 14.000. Biz indi 5 il sonra həm 14.000-i, həm də aldığımız 70.000-i qaytardığımız üçün dövrün sonu balansımız 84.000-ə bərabər olur. İndi biz burada tapaq görək maliyyə xərcimizin totalı nə qədərdir? Maliyyə xərcimizin totalı bizdə 33.832 manatdır. Ödənişimizin totalı nə qədərdir? 17.500 manatdır. İndi bizə maraqlı bir sual gələ bilər ki, bu maliyyə xərci necə formalaşır? Baxın, maliyyə xərcinin formalaşmasını burada qeyd edirəm və maliyyə xərcinin formalaşması effektiv faiz üzərindən olduğu üçün mən bu xərcin formalaşmasını sizə izah etdikcə, siz artıq effektiv faizin mahiyyətinə də aydınlıq gətirmiş olacaqsınız. İndi maliyyə xərcinin tərkibinə nələr daxildir? Biz dedik ki, bizdə var endirim, bizdə var əməliyyat xərci, bizdə var premium, düzdürmü? Və bizdə var ödəniş. Gəlin qeyd eləyək, ödənişimiz 17.500-dür, hansı ki burdan cəmdən görürük. Endirimimiz
Bizim 1400'dür, hansı ki buradan görürük. Əməliyyat xərcimiz burada 932 manatdır, hansı ki yazmışıq, görünür. Bunların cəminə baxsaq, 19832 manat edir və bizim bir də premiumumuz var, 14000. İndi baxsaq, 33832 manat. Burada totallayıram, totalı siz ekranda daha rahat görəsiz deyə. Totalımız olur 33832 manat. Deməli, bizim effektiv faiz dərəcəmiz elə bir faiz dərəcəsidir ki, bu həm əməliyyat xərcini, həm endirir, həm premiumu, həm ödənişi nəzərə alınaraq təyin olunur və o faiz dərəcəsi bizi vadar edir ki, biz xərclərimizi hamısını bir dövr üçün salmayaq. Məsəl üçün, endirim birinci il artıq konvertasiya olunan ildə verilib. Biz bu 1400 manatı birbaşa olaraq birinci ilin xərcinə salsaq, əslində xərclərin bölünməsinə görə prinsipi pozulmuş olarıq. Biz buna ingiliscə matching prinsipi deyirik. Hansı ki, xərclər hamısı proporsional formada salınmalıdır. Yəni, mənfəət zərər haqqında hesabata bir dəfəlik təsir eləməməlidir. Bax, bu prinsipin qorunması üçün effektiv faiz dərəcəsi mövcuddur və effektiv faiz dərəcəsi bizə kömək edir ki, bu məbləğləri illər üzrə gördüyünüz kimi 5 il ərzində uyğun formada bölək. Yəni, məsəl üçün 1400 manatı, 932 manatı biz birinci ilə xərcə salmalıydıq, halbuki salmadıq, onları topladıq və premiumu da üzərinə nəzərə almaqla, ödənişini nəzərə almaqla proporsional şəkildə xərcə saldıq. Demək ki, bizim effektiv faiz dərəcəsinin mahiyyəti bundan ibarət idi. İndi gəlin suallarımıza cavab tapmağa çalışaq. Emisiya zamanı maliyyə öhdəliyinin məbləği nə qədərdir? Baxın, maliyyə öhdəliyi emisiya eləyən tərəf üçün formalaşır. Emisiya eləyən tərəf də biz olduğumuz üçün bizdə maliyyə öhdəliyi burada gördük ki, formalaşdı 67668 manat birinci ildə. Çünki biz burada həm 70000 nəzərə aldıq, həm endirimi və əməliyyat xərcini azaltdıq. Demək ki, bizim birinci ilin əvvəlində maliyyə öhdəliyimiz 67668 manatdır. Elə emisiya zamanı maliyyə öhdəliyi məbləği bizim üçün bərabərdir 67668 manata. Birinci ilin sonunda görsəz ki, maliyyə öhdəliyimiz 70386 manat olmuşdur. Bəs desəz ki, birinci ildə mənfəət zərər haqqında hesabatda göstərilməli olan xərc nə qədərdir? Bu xərc 6218 manat təşkil edir və maliyyə xərci adlanır. Baxın, bizim sualımızda da bu soruşulur bizdən. 31 dekabr 2021 tarixində mənfəət zərər haqqında hesabatda və maliyyə vəziyyət haqqında hesabatda hansı məbləğ göstərilməlidir? Mənfəət zərər haqqında hesabatda bizim əks etdirəcəyimiz məbləğ 6318 manat xərcdir. Maliyyə vəziyyət haqqında hesabatda isə əks etdirəcəyimiz məbləğ 70386 manat öhdəlikdir. Və o öhdəlik növbəti ilə keçir, yəni onun üzərindən xərc hesablanır, ödəniş edilir, ilin sonu öhdəlik tapılır. Yəni, biz ümumiləşdirib belə deyə bilərik ki, bu cədvəl əsasında siz 5 il ərzində istənilən dövr üzərindən həm maliyyə vəziyyət haqqı hesabata, həm mənfəət zərər haqqı hesabata çıxarış verə bilərsiniz. Son olaraq, məsəl üçün deyim, 3-cü ildə maliyyə xərcimiz olubdur 6741 manat, 3-cü ilin sonunda öhdəliyimiz olubdur 76596 manat. Və biz bugün sizinlə konvertasiya olunmayan istiqrazların emissiyası zamanı mənfəət zərər haqqında hesabat və maliyyə hesabatında əks etdirilməli məbləğləri müqayisə elədik. Həmçinin ümumilikdə konvertasiya olunmayan istiqrazların mahiyyətini müzakirə elədik. Son olaraq qeyd eləmək istəyirəm ki, konvertasiya olunmayan istiqrazla konvertasiya olunan istiqraz arasındakı əsas fərq dövrün sonunda konvertasiya olunan istiqrazların bəzən səhmə çevrilə bilməsidir. Yəni, əgər biz konvertasiya elədiyimiz istiqrazı geri almaq gücünə sahib olmasaq, bizim konvertasiya elədiyimiz istiqraz artıq səhmə çevrilir. Bu da təbii ki, bizə məbləği verənin, yəni konvertasiya olan istiqraz əsasında ödəniş verən tərəfin riskini aşağı salır. Yəni, qarşı tərəf daha rahat olur ki, əgər biz ona məbləğini geri qaytara bilməsək, o bizim verdiyimiz istiqrazı səhmlə konvertasiya eləyəcək və bizim səhmlərimizə sahib olacaqdır. Bugün biz sizinlə konvertasiya olunmayan istiqrazların mahiyyətini aydınlaşdırdıq. İrəlidə müqayisə etdiyimiz konvertasiya olan istiqrazlar barəsində də sizinlə mövzu paylaşmağı düşünürük. Lakin bugün mövzumuzu burada yekunlaşdırırıq. Bizi buraya qədər izlədiyiniz üçün sizə təşəkkür edirik. Qeyd edim ki, biz İqtisadi Araşdırma Tədris Mərkəzi olaraq həm maliyyə hesabatan beynəlxalq standartları, həm kiçik və orta sahibkarlı subyektləri üçün maliyyə hesabatan beynəlxalq standartları, həm ictimai sektor üçün Fatma Çotun beynəlxalq standartları üzrə tədris aparırıq. Sizi həm kursumuzda görməkdən məmnunuq, həm izləyici olaraq görməkdən məmnunuq. Təşəkkür edirik. İnşallah növbəti görüşlərə